Salamünaleyküm ve rahmetullah. Biz Novruz Balağı'nın Serbiya Parası Novruz Balağı'nın yanına gelmişik. Bakı Sumqayıt yolundan gələndə Sumqayıta çatmamış. Axırıncı yerüstü keçidin yanında Araz Market var. Araz Marketin yanından sağa dönəndə düz axıracan 2 nömrəli məktəbin çatanda sola. Elə bil burada bir ailə yaşayır. İnşallah ki bu gəldi bir ziyaret eləyək və bir insan var. 50 arabası gətirmişik və Allah yetirəndən qapatır. Belə. Ya Allah. Salamdır. Bu bizim Noruz baladır. Ya Allah. Noruz bala. Zəhmət olmasa gələr düz anam. Noruz bala Serbiya paralıştı. İnşallah ki bir Ləman balanın adından ailəsi, anası əl arabası ehsan eləyib. Allah qəbul dərəcəsini çatdırsın. Bu atibidik ayakkabıları ehsan eləyib. Allah qəbul eləsin. İnşallah ki biraz anası məlumat verər bizə. Salam aleyküm. Siz əyləşiniz inşallah bir məlumat veririz bizə. Neçə yaşı var? Sən də gəl bu tərəf. Neçə yaşı var? Necə dolansınız? Vəziyyət nədir? Müalicə necə edirsiniz? Necə edirsiniz? Bir özünüz barədə məlumat veririz. Mən özüm Qubadanam. Adım İlgənlədir. Burada kirayə qalıram 150 manat. 4 evladım var. Allah saxlasın. Çox sağ ol. Allahım balam olsun. Noruzun neçə yaşı var? Noruzun, benim bey oğlum Noruzdur. Onun 14 yaşı var. Sırafa iplic deyil. Xəstəndən zəkilirdi. Ne yiyə bilirsiniz? Ne, harada müalicə edirsiniz? Mən onun bərpada banisi yaparmışam müalicəyə. Pulsuz müalicə edirəm ya düzdür. Amma yol pulaya çıxıb. Günə 10 manat verən vaxtım olub. 15 manat verən vaxtım olub. Yəni ki, buradan Nərimanova gedmək isə birbaşa nə qədərdir? Gediş-gəliş neçə manat tutur? Bir dənə var, qonşuda maşın var, onu gidib gələrəm ki, olsun deyə 10 manat vermişəm. Gedib qayıtmağa. Gedib qayıtmağa. Allah köməyin olsun. Allah həm də İndi orada aparıb gətirəndə orada qalmağa yer var, yoxsa neçə gün olur aparıb şey seans? Yox, qalmağa yer var, mən bu uşaqlara görə qalmıram. Hə, başa düşdüm. Neçə evladınız, 4 evladınız var. 4 evladım var. İnşallah. İkisi məktəbə gidir, biri 3-ə gidir, biri 2-ə gidir. Oğlan uşaqlardır. Lap kiçiyi də qızdır elə başa düşdü. Lap kiçiyi qızdır bəli. Neçə yaşı var? 3 yaş içindədir. 3 yaş, Allah saxlasın. Allah. İndi bu bərpaya gedəndə neçə gün ardıcıl olur bu bərpa iş? 10 gün. 10 gün hesabla, orta hesabla 15 manat yol puludur sizə. 15 manat yol pulu. Sonra bu siz deyirsiniz ki evdə... Evdə müalicə elədir. Onun nə müalicədir, kim edir, neçədir? Bir günü 15 manat onun müalicəsində gitti. Evdə gəlib edirlər. Tokuna müalicə elədi. Tokuna? 15 manat pul verdim onlara. İndi bu, onun elə bir tamamlandı kurs yoxsa necə? Yox, tamamlanmıyor da. Yəni də 2 ay tamamlanmalıdır ki, bu ayağa dura bilsin inşallah. Günü 15 manatdan 2 ay... 2 ay tamamlanmalıdır. Elhamdülillah. İndi Allahın köməyini, Allahın izniylə... Allah yetirsin amca. Allah razı olsun. Qardaşlardan kömək olsun. Allah hamını qoysun. Allah kömək olsun. Sizin yoldaşınız nə ilə məşğul olur? Necədir? Yoldaşım 2 il maşın vurmuşdu, ayağı qırılmış 2 yerdə, alhamdülillah. Şükür Allah'a, yaxşıdır indi. İndi ayağa durub, indi hardiş olsam bir şükür Allah'a. Gündəlik günə mi olur işte? Gündəlik 10 manat gələn vaxt olur, 5 manat gələn vaxt olur. Elhamdülillah. Elə vaxtlıqla 1 manat, elə vaxtda ki, o da olmur, bir şükür Allah'a. Elhamdülillah. Her şey Allah'a veren Allah'a şükür. Sizə kimlərlə, məsələn, xeyrətçilərlə, kimlərlə gələn, gedən, hansı bir... Gələnlər bir iki nəfər olub, şükür olsun Allah'a. Əvvəl, yo, indi də gəlirlər, yoxsa... Yo, Ceyran Batanda iki qardaş vardı, hatta tanımıram düzdür. Onlar biraz köməkli ilərlər, bu müalicələr, bu şeydən köməkli ilərlər ki... Uşağın müalicəsinin atasını? Yo, uşağım. Uşağın müalicəsinin. Uşağın müalicəsinə. Köməkli dedik, Allah razı olsun onlardan da. Yəni ki, mütəmadi belə gələn, gedən bir sizə bir... Hələ ki, bu yaxınlardır ki, yoxdur.
Kimləri belə sizin nömrənizi, kontakt nömrənizi deyər bizdə. Kimlər siz? 079-59-93. Bir də deyir zəhmət olun. 079-59-59-93. Nəyə belə deyə də böyük zərurət nəyə var? Şükür Allah görürəm şükür əhlisiniz. Elhamdülillah. Amma nəyə zərurət var ki, bəs olsaydı pis olmazdı. Məsəl üçün bax maddi cəhətdən bu bərpaya aparmaq üçün maddiyyata ehtiyac var. Mən belə başa düşdüm. O evdə kurs keçməyə, buna da maddiyyat lazımdır. Uşaqların məktəbə gedirlər. Bunların ən başı, papata, dəftər, kitab. Mən uşaqlar dərs edirəm. Bir dəfə deyir, onların dərslərinə qoşulurlar. Amma ki, mən qoşa bilmirəm. Niyə? Uşaqdan biri qoşa bilmirəm. İnternet zəifliyinə görə. İnternet zəifliyinə görə onlayn dərsi görə bir internet pulu var, qoşa bilərsən onunla. İnternet siz Wi-Fi ilə qoşulsunuz, yoxsa şey megabaytla? Bir megabaytla. Megabaytla. İkisindən biri qoşulur, o birisi də belə çıxır ki, oxuya bilmir də. Qalır qaldı, gecəyib olur. O bu telefonun olmamağındandır, yoxsa necə? Telefon gəl, işləyir, gəl, bir dənə telefon. Bir dənə telefon, iki dənə dərs. Onlar eyni vaxtda dərs olur. Eyni vaxtda qoşulur. Elə bir dərs olur ki, eyni vaxtda düşür. Elə bir dərs olur ki, biri dala, biri qabağa düşür. Başa düşdüm. Sizdə bank hesabı var? Məndə bank hesabı yoxdur, amma tezəliyi açdıracağam da. İnşallah. İnşallah. Əziz qardaşlar, bacılar. Adım Salavat Əşəndir. İndi kimsə tanıyırsa, bilirlər ki, biz də Allah xatir çalışırıq, xidmət eləyək. Tənanasız və siz belə deyək, bazı qardaşların sovqatlarımızı çalışırıq belə bir ailələrə çatdıraq. Allahın izni ilə nömrəm 055-421-92-63 WhatsApp-ım da mövcud. Xanımın da dediyi nömrədə WhatsApp mövcuddur. Allahın izni ilə kim istəsə əlaqə qurmaq, Bakı Sumqayıt yolunda belə deyə, Bakı Sumqayıta yazısına çatmamış, bu maşın bazarına çatmamış, yerüstü keçidi keçən kimi sağda böyük bir Araz Market var. Elə bir Araz Marketə çatan tində sağa 2 nömrəli məktəb var. Yol düz gətirib Araz Market 2 nömrəli məktəbin belə qarşısına gətirəndə, sola dönəndə birinci evdir. İnşallah ki, tapa bilərsiniz. Xanımın adını desəz, ki, bəs 50 evladı var, göstərərlər, telefon vasitəsində də əlaqə qura bilərsiniz. Kim istəsə paltar yardımı, kim istəsə belə deyə, maddi cəhətdən yardım eləmək, xanımını birbaşa özünlə də əlaqə qura bilərsiniz, mən də əlaqə qura bilərsiniz ki, onların hesabı açılanacaq, məndə hesab var. Hər birinizdən də xahiş edirəm, hesaba yatırmayanda vurğuluyuz ki, bu Novruz balasındır. Ki, belə bir ailələ bizdə bir neçə ailədir ki, heç kimin haqqına girməyək. Və bizə, belə deyək, bizim vasitəmizlə ailəyə çatdırılan miqdarı zəng eləyib anasına bildirsəz gözəl olar. İnşallah ki, şeytan münasibətimizə belə müdaxil eləməsin. Kimsə istəsə hesaba yatırım eləsin, sadəcə anasına zəng eləyib, yaxud da WhatsApp-la xəbər eləyiz ki, biz Novruz balanın adına Allah xatir bu qədər. Ya çəkin şəkilini göndəririz. İnşallah ki, biz də Allahın izninə gətirib çatdırarıq. Bir daha bu uşaq 2 ay kurs keçməlidir. 30 gün 15 manatdan 2 ay. Bir də reabilitasiya Nərman metrosunda reabilitasiya mərkəzi var. Orada gündəlik aparıb gətirmək 15 manatdır. Kim istəsə maddiyyatla dəstək olsun. Allah xatir bu mübarək Şabanın son günləridir. Üzümüzə gələn Ramazanın bu bərəkətli keçməsinə, özümüzün, ailələrimizin, dünyasını dəyişən əzizlərimizin adından mənəvi və maddi dəstəklərimizi əsirgəməyiz. Allah hər birinizdən razı olsun. Amin.